Zehnimizdə bir damla yaradın, yağışın damlasın. Zehnimizdə xəlq edin onu. Xəlq etdinizmi? Hamı xəlq etdin. Onu bir dənə silin. Bir dənə okean yaradın. Yaratdınızmı? Okeanı düşünün. Düşündünüz. İndi sual verirəm izləyicilərə, sizə, hamımıza. Damlanı yaradan da zehnimizdə çətinlik çəkdiniz, yoxsa okeanı yaradan da çətinlik çəkdiniz? İkisi də bizə asandır. Zehində onu xəlq elədik, damlanı. Zehində xəlq elədik okeanı. Baxın, Allah üçün də belədir. Okeanı yaratmaq da bir anda asandır. Damlanı yaratmaq da, yağışın damlasını yaratmaq asandır. Çətin anlayışı deyilən bir şey Allahımızda yoxdur. Bizi qəlizləşdirdik, bizi çətinləşdirdik. Hacı oxuyarkən İlahi Nəğmədə söyləyir, bu deyir, xəlq elədin bu aləmi, bu asmana nəfəs verdin. Nəfəs verdin də. Bəli, sən aləmi xəlq edənsən, sən aləmi. Bəli, bu aləmi deyir, sən yaradın. Həqiqətən belədir. Allah üçün çətin bir şey yoxdur. Biz bunu anlaya bilsək ki, biz bunu anlaya bilsək ki, Allah qadirdir. Allah qüdrət sahibidir. Onun üçün çətin bir şey yoxdur. Bu qədər məlumatımız olsa nə qədər ondan istəyərik? Ona görə maraqlı bir hədis var. Hədisdə buyurulur ki, Allahı tanıyan insan çox tanısa çox istəyər. Çox tanıya bilsən, çox istəyər. Əgər mən bugün az dua eləyirəmsə, az ondan istəyirəmsə, deməli az tanımışam ona. Bax, bu bir meyardır. Allahı tanıyırıq yoxsa yox? Çox mu tanıyırıq, az mı tanıyırıq? Meyarlardan biri budur. Baxın, yəni çox dua eləyirsiniz. İnsan var ki, günlərlə dua eləmir. Əlini qaldırıb Allahdan bir şey istəmir. Valla bu böyük bir dənə belə deyək, məhrumiyyətdir, özümüzün xəbəri yoxdur ki, ola bilməz ki, gün gəlsin, keçsin, mən dua eləməyim, Allahdan istəməyim. Mühüm məsələlərdən biri Allahın qadir olduğunu anlamaq.